Əgər xatırlayırsansa, adam həmişə deyir ki, mən Ərdoğanı yıxmaq üçün əlimdən gələn hər şey eləyəcəm. Adam Ərdoğan düşmanıdır. Obamanın müavin olduğu illərdə də o düşmanlığı həmişə göstərirdi. Yəni, adamın birinci problemi Ərdoğan özüdür. İkincisi də adam ermənipərəstdir. Həmişə Konqresə hər hansı bir tasarı gəlibsə, ona ilk imza atanlardan biri bu olub. Biri də Nancy Pelosi olub. Bunu da heç vaxt gizlətməyik də, açıq-açığına deyib. Prezident seçimlərindən bu günə 90 gündən çox vaxt keçib. Bütün müttəfiq ölkələrə zəng vurdu bir-bir. Bütün prezidentlərə, baş nazirlərə, hamından bir-bir danışdı, maraqlandı. Türkiyəyə zəng vurmadı. Gözlədi 23 apreli və 23 apreldə zəng vurdu Ərdoğana, dedi ki, mən sabah genosid sözünü tələffüz eləmək istəyirəm. Ərdoğan da dedi ki, bəs ikili münasibətlərimizə bu zərər verəcək. Adam dedi ki, nə olar olar. Sadəcə dedi ki, yaxşı, bunun hüquqi bağlılığı yoxdur. Yəni, adam qəbul edir, bu siyasi bir dəməkdir. Təbii ki, onun hüquqi tərəfinin olmamağı yaxşıdır, amma siyasi belə olsa, təbii ki, onun psixoloji tərəfləri var, yaxşı olmadı. Kaş ki, olmayaydı. Yəni, siyasi məsələdir, buna tarixi qiymət vermirlər, baxmaq istəmirlər. Bunun özü təəssüf doğurur, çünki tarixə baxsalar, keçəklərin, tarixi reallıqların tamam başqa cür olduğunu görərlər. Türkiyənin əsas zəifliyidir ki, bunu qəbul elətdirə bilmədi. Təsəvvür edin ki, bu hadisələr tutaq baş verib 1915-ci ildə, bu da 2021. Yəni, belə baxanda 100 illik bir tarixi var aşağı-yuxarı və bunun 20 ili, yəni haradasa təxminən 5-də biri Ərdoğan dönəminə rast gəlir və Ərdoğan bu 20 ildə çox ciddi bir fəaliyyət göstərmədi məsələni çürütmək üçün. Bir dəfə göstərdi 2000-ci illərdə. Xatırlayarsınız, gizli Zürih protokolları plan imzalanmışlar Ermənistanla Türkiyə ki, sərhədlər açacaq, diplomatik münasibətlərə başlayacaq. O da baş vermədi, çünki Azərbaycanın qüvvətli bir etirazı oldu buna qarşı. Yenə xatırlayarsınız, o vaxt Azərbaycanla Türkiyə münasibətləri xeyli gərginləşdi. Abdullah Gül o zaman prezident idi, Tayyip Erdoğan o zaman baş nazir idi. Abdullah Gül Türkiyəyə getdi, futbol diplomatiyasını xatırlayarsınız və Sarkisyan o zaman prezident idi, o gəldi Bursa'ya. Bursa'da Azərbaycan bayraqları açıldı. Türk polisi Azərbaycan bayraqlarını topladı, zibil kutularına qoydu. Azərbaycan buna etiraz elədi. Azərbaycanda şəhidlər xiyabanındakı Türk bayrağını endirdi, aşağı endirdi, hətta qaldırdı deyəsən. Oradakı məscidi də deyəsən o zaman bağladı və s. Bu cür təhqirlər oldu Azərbaycana. Ərdoğan çox acı dil istifadə edədi İlham Əliyevə qarşı. Mən xatırlayıram onları, çox ironik danışdı. Çünki Azərbaycan qazın, təbii qazın qiymətlərini qaldırdı və s. Sonra Azərbaycanın belə bir etirazının olduğunu görəndə Rəcəb Tayyip Ərdoğan öz siyasətini dəyişməyə məcbur qaldı. Çünki Türk xalqından ona ciddi təpkilər gəldi. O da baxdı ki, ciddi bir səs qeybinə uğrayacaq. Ona görə onun qabağına keçdi. İkinci bir səbəb də oldu ki, MHP ciddi etiraz elədi. Yavaş-yavaş dəstəyimi çəkərəm səndən dedi. Ya da CHP o zaman ciddi dəstək də vermirdi, amma vermə ehtimalı var idi. Və Ərdoğan yavaş-yavaş siyasətini dəyişdi. Nə oldu o zaman? Deməli, ermənilər ratifikasiya edəmədilər o gizli protokolları. Sərhədlər açılmadı, diplomatik münasibətlər qurulmadı. Lakin indi reallıqlar başqa cür idi. İndi bir ikinci Dağlıq Qarabağ müharibəsi oldu, ikinci Qarabağ müharibəsi oldu daha doğrusu. Hətta üçüncü desə daha doğrular. Və bölgədəki siyasi reallıqlar dəyişdi. Bugün Türkiyə ilə Ermənistanın və Türkiyə, Azərbaycanla Ermənistanın münasibətləri faktik olaraq başqa bir müstəviyyə keçmə ərəfəsində idi. Yəni, bir az siyasi iradə göstərsələr, artıq sərhədlər də açılardı, diplomatik münasibətlər də qurulardı. Bidenin belə bir söz tələffüz eləməyi əslində ona ciddi bir zərbə oldu bu məsələlərə. Ermənilər artıq başqa gözləm... Kimə zərbə oldu? Kimə zərbə oldu? Hadisələrə, yəni bu hadisələrin normallaşma prosesinə zərbə oldu əslində. Əslində, mən deyərdim ki, ermənilərin özlərinə daha çox zərbə oldu, nəinki türklərə. Çünki nəticə etibarilə bu məsələnin, bu tələffüzün siyasi bir mənası var, hüquqi heç bir gücü yoxdur. Yəni, hüquqi gücü olması üçün bu mütləq bir məhkəmədən keçməlidir. Beynəlxalq məhkəmədən keçməlidir və beynəlxalq məhkəmə buna genosid kimi baxmalıdır. Ondan sonra hüquqi qüvvəyə minə bilər. Bunun hüquqi bir tərəfi yoxdur. Bu sadəcə psixolojik siyasi bir manevradır. Türkiyənin üzərində bir baskı qurur, bir təzyiq qurmağa çalışır Amerika. Türkiyəyə gözdağı verir. Təsəvvür edin ki, Türkiyənin Kürt siyasətinə qarşı etirazını bildirir. Yəni, bax, deyir ki, baxın, o fikir verin ki, Bayrın açıqlamasında belə bir şey var ki, bundan sonra bənzəri şeylərin olmaması üçün gərəkən duruşu göstərəcəyik. Yəni, sanki biraz belə imumi deyir ki, sanki dünyanın heç bir yerində olmasın, amma biraz da spesifik deyir, xüsusi deyir ki, yəni, Türkiyə, sən bir də belə bir şey eləmə. Bu bir qədər təhqiramiz bir ifadədir, amma kimi nəzərdə tutur? Əsasən, Kürtləri nəzərdə tutur. İndi sizə bir şey də deyim. Bax, nə qədər diqqətinizi çəkə bilər bu.
Biden'dan əvvəl bunu HDP oxudu demək olar ki, Biden'ın oxuduğu o bəyannamənin aşağı-yuxarı eynisini HDP elədi, ondan daha əvvəl. Sanki əvvəlcədən sözləşiblər, əvvəlcədən ortaq bir bəyannamə yazıblar və təsəvvür edən ki, əvvəl bunları oxuyur, sonra Biden oxuyur, aşağı-yuxarı. Yəni, bunlar əlaqəli çalışıblar, koordinasiya içində çalışıblar. Yəni, bu o deməkdir ki, Biden müəyyən qədər Türkiyəyə göz dağı verir, yəni kürdlərə də qarşı deyir, fərqli davranma. Kürdlər deyəndə öz vətəndaşlarını da demir. Suriyadakı PKK-ya deyir, YPD-yə deyir daha çox. Xatırlayarsınız, Obama dönəmində də olaraq 40 min silah verdilər. Bunlar qeydiyyatdan keçən silahlar idi. Qeydiyyatdan keçməyənlər hələ də davam edir. Sanki YPD IŞİD-ə qarşı savaşacaqdı, amma daha çox təhlükəsiz silahlar Türkiyəyə qarşı yönəldi. Yəni bu adam kürdlərin də bir dəstəkçisidir. Yəni Türkiyə bir türk düşmanı olduğu açıqdır bu adamın və bunu açıq etiraf edir. Sadəcə düşmanam demir. Təbii ki, düşmanam kəlməsini tələffüz eləsə, daha bir onurlu, daha bir, deyərdim ki, şərəfli duruş sərgiləyər. O sözü demir, amma o cür hərəkət edir. İndi təsəvvür edin ki, tarixi gerçəklər nədir? Bu çox mühimdir. Niyə tarixi saxtalaşdırırlar? Niyə tarixi gerçəklərə baxmaq istəmirlər? Bax, əsas məsələ budur. Və Türkiyə nəyə görə bu tarixi gerçəkliyi olduğu kimi dünyaya qəbul etdirə bilmir? Bax, əsas məsələ budur. Yəni, mən də onu demək istəyirəm ki, hoca, niyə bugün Amerikada heç həyatı boyunca ümumiyyətlə orta statistik Amerikalıların, nə bilim, yəqin ki, bir 90%-nin, 95%-nin nə Qarabağ, nə Ermənistan, nə okeanın o biri tərəfindəki heç nə, heç bir şey vecinə deyil, umrunda deyil. Burada sanki Amerikalıların hamısının ermənilər üçün sino getdikləri kimi bir görüntü yaranır. Amma o elə deyil. Yəni, mənə də maraqlı gələn başqa bir şey var. Say olaraq burada Türk icması və ya Güney Azərbaycan icması və indi onlara da sürətli bir şəkildə Şimali Azərbaycandan, yəni bizlərdən bura qoşulan, gələn çox sayda insan var. Yəni onlar say olaraq heç də ermənilərdən geridə qalmırlar. Yəni mal varlıqları və ya maddi imkanları ilə bağlı bir şey deyə bilməyəcəm, amma yəni biz daha öncə də bu mövzularla bağlı sizinlə söhbət etdik. Yəni niyə Amerikan siyasətçiləri erməni pərəst kimi görünürlər? Və ya niyə erməni pərəstdilər? Və ya niyə bu qədər zaman içərisində qarşı tərəf olaraq bu qədər iddiaların və bu qədər çalışmaların, onun əleyhinə olan çalışmalara qarşı cavab olaraq heç bir şey, heç bir tədbir görülməyib. Xüsusilə akademik çevrələrdə bu heç görülməyib. Yəni, nədir bu düşmən münasibətin səbəbi nədir? Baxın, İlbər Ortaylı'nın bir zamanlar təxminən bu suala gözəl bir cavabı oldu ki, biz çox təmbəllik elədik, biz yaxşı çalışmadıq, haradasa heç bir şey eləməmişik elmi mənada. Bu işin bir elmi tərəfi var, bir tarixi tərəfi var, yəni statistik tərəfi var, gerçəkliklər var, arxivlər var. Biz niyə bu gerçəklikləri elmi müstəviyyə çıxara bilmədik? Nəyə görə çox kitablar yazılmadı, məqalələr yazılmadı, konferanslar verilmədi? Niyə bunu gündəmə gətirə bilmədi Türkiyə tərəfi, Türk tərəfi? Nəyə görə tarixdə olub bitənləri olduğu kimi, aşağı-yuxarı olduğu kimi dünya ictimaiyyətinə çatdıra bilmədik? Tutaq ki, akademik dairələrə çatdıra bilmədik, tutaq ki, oradan siyasi dairələrə çıxarda bilmədik. Bütün bu suallar, əsas məsələlər bunlardır. Əsas odur ki, gec başladıq və zəif başladıq. Bugün də çox ciddi fəaliyyət göstərdiyimiz söylənməz. İndi siz təsəvvür edən ki, Amerikanın siyasətində lobbiçilik çox əsas bir rol oynayır və Türk lobbisi burada son dərəcə zəifdir. Türkiyənin ən böyük, ən qüdrətli, mən deyərdim, müttəfiqi illər uzunu Amerikada Yahudi lobbisi olub. Amma nəyinə deyir Türkiyə? Türkiyə İsraillə münasibətlərini çorladı və düzəldə bilmədi. Nəyin uğruna? Demək olar ki, heç nəyin uğruna. Əlbəttə ki, Türkiyənin vəzifəsi müəyyən dərəcədə İslamı və müsəlmanları qorumaqdır. Buna qəti etirazım yoxdur. Amma Türkiyənin vəzifəsi sadəcə ərəbləri qorumaqdan ibarət deyil. Yəni, hansısa ərəbi qoruyacam deyə və o ərəb o diqqətə də layiqdirmi? Bu da başqa bir məsələdir. Türkiyə İsraillə münasibətlərini körlədi. Təsəvvür edin ki, bir zamanlar Səudiyyə Ərəbistanının kralı öləndə Türkiyə 3 günlük matəm elan elədi, bayrağını aşağı endirdi. Ərəblər özləri endirmirlər, bilirsiniz bayraqlarını. Və o Ərəbistan, Səudiyyə Ərəbistanı bugün Yunanistana dəstək verir, F-16-lar göndərir. Təsəvvür edin ki, bir zamanlar Türkiyə nə qədər
saygın bir duruşa və yerə sahib idi, tutaq ki, Misirdə. Bugün Misirlə demirlər ki, heç bir münasibəti yoxdur. Türkiyə bunların hamısını körladı. Yahudi lobbiçiliyindən özünü məhrum elədi. Bugün dəstək vermirlər artıq Amerikada. Nəinki dəstək vermək bir tərəfə qalsın. Artıq Yunanistandan müqavilə imzalayır, silah satır Yunanistana, Türkiyəyə qarşı və s. Amerika özü Yunanistana hərbi gəmi göndərir. Ege'də tətbiqat, Aralıq dənizində tətbiqat keçirdir Türkiyəyə qarşı. Bütün bunlar nə deməkdir? Harada nəyisə səhv edirlər xarici siyasətdə. Qonşularla sıfır sorun. Siyasəti nə deməkdir? Türkiyə belə bir siyasət apardı. Türkiyə uzun illərdən sonra Hafiz Əsaddan sonra Bəşər Əsadla çox gözəl bir münasibət qurmağa başlamışdı. Buna nail oldular. Əhməd Necdət Sezər vaxtında. Daha sonra Erdoğan bunu daha da inkişaf elətdirdi. Əsad neçə dəfə gəldi Türkiyəyə getdi, amma bir çırpı da bunların hamısından üstündən xətt çəkdi. Nəyə görə? Obamanın bir dənə sözünə görə ki, sənə dəstək verəcək. Amma ondan sonra tamamilə çəkildilər arxasından. Türkiyəni belə bir xaosa itələdilər və s. Yəni, Türkiyənin siyasətində bir yanlışlıq var bu öz yerində. Yalnız biz burada təşkilatlana bilmədik illər uzunu. Yəni, Cənab Azərbaycanlılar olsun, Türkiyə türklər olsun, indi bizim insanlarımız, Azərbaycanlılar da burada çoxdur, yaxşı təşkilatlana bilməyiblər. Bu bir gerçəkdir. Bunlar hamısı zaman istəyir. Bunlar hamısı işləmək istəyir, gərək tənbəlliyin daşınatsın insanlarımız, akademik çevrələrdə daha fəal olsunlar, kitablar çıxsın, konferanslar keçilsin, məqalələr çap olunsun və bunlar da Amerikan siyasətçilərinin diqqətini çəksin və lobbiçilik fəaliyyətinə başlamaq lazımdır. Lakin ən əsası burada olub ki, tarixi gerçəkliklər bir kərə üzə çıxmalıdır. Niyə çıxmır bunlar? Bax, tarixi gerçəklik nədir? 1915-ci ildə bir müharibə şəraiti var idi. Təsəvvür edin ki, Türkiyə Osmanlı İmperiyası Birinci Dünya Müharibəsinin bir hissəsidir və onun tərkibində, yəni torpaqları daxilində, sərhədləri daxilində ermənilər üsyan qaldırırlar. 23 dənə üsyan baş verdi, təsəvvür edirsinizmi? Yəni, bunları bugün arxivlər açılmır doğrudurur. Sizə bir şey deyim ki, Daşnakların Boston'da arxivi var. Daşnakların Boston arxivi açmırlar. Nəyə görə açmırlar? Buna nail olmaq lazımdır. Təsəvvür edin ki, erməniləri 1918-ci ildə ilk dövləti qurulduğunda, Tigrandan bu yana deyərdim ki, ilk dövlətləri Erivan ətrafında, bugün bildiyimiz Ermənistan torpaqlarında aşağı-yuxarı qurulduğunda oranın ilk baş naziri olmuş Kaçazuni deyə bir adam var. Hovanis Kaçazuni. Sonra adam təbii ki, 11-ci qızıl ordu oranı da işğal edəndə qaçır. 1923-cü ildə Buxarestdə bunların Daşnak partiyasının qurultayı keçirilir. Orada bir 108 səhifəlik bir məruzə ilə çıxış edir və sonra çap olunur və bunları yığışdırırlar. Adam orada hər şeyi etiraf edir açıq-açığına. Düzdür, bunları yığışdırırlar ermənilər. Bütün kitabxanalardan, hər yerdən toplayırlar və imha edirlər. Yalnız yenə də qalır orada burada nüsqələr. İndi bunlara istinad eləyəndə, Kaçazuniya istinad edib bir məqalə yazanda, onlara etiraz edirlər ki, bəs siz saxtalaşdırırsınız. Tarixi əslində saxtalaşdırmırlar bizim insanlarımız, yəni Türk tezisini aşağı-yuxarı müdafiə edən insanlar. Sadəcə ona referans verirlər, Kaçazuniya. Bu insan açıq-açıq etiraf edir ki, nə qədər səhv edədilər, imperial gücləri aldandılar, Rusiyaya aldandılar, Fransiyaya aldandılar, İngiltərəyə aldandılar. Onlar gəldilər, öz işlərini gördülər və erməniləri atıb getdilər. Əslində atıb getmədilər, erməniləri aparıb getdilər özləri ilə. Bu tarixi gerçəklər ortaya çıxmır. Təsəvvür eləyin ki, 1914-cü ildə Birinci Dünya Müharibəsi başlayır və ermənilər artıq 1800-cü illərdən təşkilatlanırlar öz dövlətlərini qurmaq üçün və bu başlayır əsasən 1878-ci il Berlin konferansında. Yəni, Rusiya-Türkiyə müharibəsindən sonra Berlin konferansı olub. Türkiyədə buna daha çox 93 hərbi deyirlər. Bax, orada artıq İngiltərə, Fransa və Rusiya artıq planlar cızırlar ki, Osmanlıyı necə dağıdacaqlar, necə paylaşacaqlar. O zaman fikirləşirlər ki, ən çox Osmanlının daxilində iş aparmaq lazımdır. Kimlə iş aparmaq lazımdır? Ermənilərlə. Bəs bu ermənilər kimdir? Bu ermənilər Tigrandan sonra, yəni eramızdan əvvəl haradasa 50-ci ildə qurulmuş və eramızı da haradasa 30-cu illərdə dağılmış, 80-90 il mövcud olmuş bir erməni dövləti. Təsəvvür elə ki, dağılandan sonra heç bir zaman dövlətə sahib olmamış ermənilərdən bəhs olunur. Və bunları Bizans, hər kəs əzib, tapdalayıb keçib, toplum kimi, millət kimi formalaşmaq heç vaxt izin verməyiblər. Bunlara Səlçuqlular sahib çıxır. Səlçuqlulardan sonra Osmanlılar sahib çıxır. 850 il ermənilər xüsusi imtiyazlara sahib olur, təsəvvür eləyin. Xüsusi imtiyazlara az vergi verirlər, əskərə getmirlər istəməsələr, yüksək dövlət postları tuturlar, nazirlər olur bunların, paşaları olur və s. Bu insanlar, o insanlar ki, bunlara Osmanlı bir xüsusi bir ad verir, ləqət verir, milləti sadıqa deyə, yəni sadıq millət. 850 il sonra bu insanlar başlayır rusların, fransızların və ingilislərin cənginə keçməyə. Əlbəttə ki, ruslar daha çox bunları istifadə edir və yavaş-yavaş bunları silahlandırır Anadoluda.
Vanda, Ərzurumda, Sivasda, Trabzonda, Muşda, Bitlisdə, Adanada, Qəhrəmanmaraşda, bax burada yaşayan ermənilər silahlandırır. Necə silahlandırır? Rusiyadan oraya dəvə karvanları gəlir, yəni ərzaqlar gəlir. Bax o ərzaqların içində bunlara yavaş-yavaş silah gətirirlər. Kifayət qədər çox gətirirlər. Bunlara pul ayırırlar, bunları təşkilatlandırırlar və bunlar iki təşkilat qurur. 1887-ci ildə Hıncaq təşkilatı qurulur, İsveçrədə 1890-cı ildə Tiflisdə Daşnak təşkilatı qurulur. Bunlar təşkilatlanırlar və bunlar təsəvvür edən ki, bunların əsas ideologiyası olur terror. Bunlar deyirlər ki, biz terrorla öz məqsədimizə çatacaq. Osmanlı bankasını bombalayırlar, tuturlar İstanbulda. Hətta 2-ci Əbdülhəmidə suiqəst edirlər bu insanlar. Və bunlar nə qədər bunların tutulur, amma heç birini edam eləmirlər. Hamısını buraxırlar, çünki qərbin artıq təzyiqi var. Osmanlı artıq müəyyən qədər zəifliyib və qərbə boyun əymək zorundadır. Təsəvvür edən ki, bu şəraitdə bu adamlar Ərzurumda kongres keçirir və bunların hamısından, onların niyyətinin Osmanlının xəbəri var, onlara adam göndərir, onlara nümayəndə göndərir, onlara izah elətdirir, deyir ki, bax, bilirsiniz nə var, siz siyasətinizdən dönün, biz öz aramızda danışaq həll edəcəyik, siz bu cür hərəkət eləsəniz, bu erməni xalqına və erməni toplumuna zərər verəcək. Adamlar deyirlər, xeyr, biz artıq qərarımızı vermişik. Qafqazda, Qafqaz cəhbəsində Osmanlının 7 cəhbəsi var, 1-ci dünya müharibəsində. Qafqaz cəhbəsində ermənilər Osmanlı səhvlərindən çıxıb Rusların tərəfinə keçirlər, Osmanlıya qarşı savaşırlar və orada ölən insanları yazırlar genosid adına, təsəvvür eləyin. Və təsəvvür eləyin ki, ən əsası içərdə üsyan çıxardırlar. Qarsa, Ərzuruma qədər hələ o vaxt dəmir yolları yoxdur. Dəvələrlə, at və öküz karvanlarından təchizat gəlir ora, yemək gəlir, silah gəlir. Bunlara hücum edirlər, yox edirlər. Təsəvvür edin ki, ordunun şah damarını kəsirlər. O zaman Əndər Paşa bir məktub yazır Tələt Paşaya. Ki, bəs bu erməni üsyanlarını yatırdın. Bunları göndərin Rusiyaya, yəni bugünkü Ermənistana. O zaman da Ermənistan deyil, amma nəsə Ermənistan deyək. Oradan da müsəlmanları göndərirlər Türkiyəyə və o vaxt, yaxud da deyir, Anadolunun başqa bir yerinə göndərilsin. Çünki bu insandan imkan verimiz bir savaşaq, təsəvvür eləyin. Ancaq bundan sonra belə bir təsir, deportasiya qanunu çıxır. Bəli, buyurun. Baxın, bu tarixi gerçək kimə lazımdır? Bu dediyiniz tarixi gerçəklər, bilirsiniz, yəni sizə elə gəlmirmi ki, bu nə Fransaya lazım deyil, nə Avropaya lazım deyil, nə Kanadaya lazım deyil, nə də Amerikaya lazım deyil və ya sizə elə gəlmirmi ki, bunların bu tarixi çevrələrində, yəni lazım olan yerlərində əslində tarixi gerçəyi ən az türklər qədər, ən az ermənilər qədər bilirlər yəni. Dolayısıyla bütün bunların hamısı keçmişdə qalarkən bütün reallığımız da hamısı göz qabağındadır. Yaxşı, bundan sonra nə olacaq? Yaxşı, yəni, bəli, çox sağ olun. Məsələ burasındadır ki, bu tarixi gerçəklikləri bir kərə qabartmaq lazımdır, durub-durub qabartmaq lazımdır, kitablar yazmaq lazımdır. Bunları indi yavaş-yavaş başlayıblar, müəyyən sənətli filmlər çəkilir filan, bunları çəkmək lazımdır, xaricdə göstərmək lazımdır, hər vasitə ilə bunları qabartmaq lazımdır ki, nə olub. Ondan sonra bu siyasiləşəndə bunların qabağına bu tezləri qoymaq lazımdır. Demək, bunları bilirsiniz, vaxt ilə 2000-ci illərdə 2008-ə qədər Türk Tarix Qurumunun başçısı olmuş Yusuf Halaçoğlu bunları çox gözəl araşdırdı vaxt ilə. Mən bir də ona qulaq asırdım, bir verilişdə deyirdi ki, 100 min bəlgə toplamışıq, sənət toplamışıq, əlimizdə 100 min sənət var və hətta o çox ciddi təşriflər verib vaxt ilə Erdoğana. Deyib ki, bu məsələni bir dəfəlik bitirə bilərik müəyyən yollarla. Erdoğan təşəbbüs elədi, məsələn, tarixçi qrupu çağırdı, amma çox üstünə getmədi sonra. Amma mən, məsələn, onu sonra aldılar şeydən, vəzifədən aldılar, imkan vermədilər bitirsin. Məncə, hər şey oradan başlamalıdır. Yəni, bu siyasi olaraq, baxın, siyasi bir məsələyə çevrirlər, lakin bunun üç tərəfi var. Bir siyasiliyi var, bir elmi tərəfi var, yəni tarixi tərəfi var, bir də hüquqi tərəfi var. Onlar siyasi tərəfini çox qabardırlar, siyasiləşdirirlər. Yaxşı, parlamentlərin belə bir qərar qəbul eləmə haqqı varmı? Xeyr, yoxdur. Əslində, yoxdur. Yəni, hüquqi olaraq yoxdur, yəni siyasi olaraq var. Yəni, parlament nədir? Parlament qanun verici bir orqandır, qanun çıxardır. Düzdürmü? Yəni, məsələn, parlamentin bir məhkəmə tərəfi olsa, mühakimə eləmək tərəfi olsa, elə bir səlahiyyət olsa, tamam. Parlamentin elə bir tərəfi yoxdur, elə bir səlahiyyəti yoxdur. Yəni, bu məsələyə birincisi elmi olaraq baxmaq lazımdır, gerçəkləri ortaya qoymaq lazımdır, soruşmaq lazımdır olaraq ki, siz nəyin əsasında belə bir qərar qəbul edirsiniz. Yəni, Türkiyə bunu soruşa bilmək qüdrətinə sahib olmaq üçün qüvvətlənməlidir. Yəni, Türkiyənin hesablaşmalıdırlar. Türkiyədə qüvvətləndikcə, əslində Türkiyəni vururlar, çünki bu Türkiyənin yumşaq qarnıdır, türkcə desək, yəni zəif tərəfidir. Əslində, bir tərəfdən yaxşı oldu ki, Biden belə bir şey dedi, yəni görək bundan sonra nə olacaq, çünki hər il bu gəlir gündəmə.
Bilirsiniz, 1981-ci ildə Ronald Reagan bir dəfə yazılı olaraq erməni genosidi deyib. Yazılı olaraq o da. Yəni, dolayısı bir yolundan deyib, birbaşa deməyib. Ondan bu yana heç kim demir. Həmişə böyük fəlakət deyirdilər erməni dilində. Yalnız bu, böyük fəlakətdən müəyyən mənada genosid mənasına gəlir onların dilində. Bu bir gerçəklikdir. Yəni, bundan sonra nə ola bilər? Bundan sonra bu əslində nəyin göstərgəsidir? Bu, onun göstərgəsidir ki, Türkiyə ilə Amerikanın münasibətləri ciddi bir krizis içindədir. Yaxşı və yaxşı səviyyədə deyil. Yəni, Türkiyə qərar verməlidir. Bundan sonra necə hərəkət edəcək? Doğrudur, bunun üstündən sükutla keçə bilər. Böyük ehtimalla keçəcək. Yəni, çox şiddətli bugün etirazlar oldu. Yəni, dəməslər verildi Türkiyədə, müxtəlif insanlar tərəfindən, müxtəlif mərcilərdə. Yalnız vəssalam, orada qalacaq böyük ehtimalla. İndi Biden-dan Erdoğan iyunun 14-də NATO samitində görüşəcəklər. Ondan sonra əsas danışa bilər ki, bunlar necə bir yol xəritəsi çiziblər, Türk olaraq, Türkiyə olaraq. Amma bütün bunlar onu göstərir ki, Türkiyə ilə Amerikanın münasibətləri yaxşı səviyyədə deyil və nə qədər ki, Biden hakimiyyətdədir, yaxşı bir səviyyədə olacağına da inanmıram. Hər il Biden 24 apreldə eyni sözü deyəcək, nə qədər ki, hakimiyyətdədir. Hər ildə bunu bütün dünya istimaiyyəti eşidəcək onun ağzından. Bu da ermənilər təbii ki, böyük moral verir, ruh yüksəkliyi verir. Çox böyük bir ehtimalla bugün Türkiyə ilə Ermənistanın arasındakı möhtəməl yaxınlaşma da bundan öz zərbəsini, öz nəsibini alacaq. Böyük bir ehtimalla alma ehtimalı çox yüksəkdir. Əgər Amerika istəməsə, təbii ki. Amerika istəsə, desə ki, davam eləyin, bəlkə də davam eləmək mümkün olar. Ermənilər tərəfindən, açısından deyən bunu. Bir məqam daha vardı. Çox gəlmə. Bugün bir neçə dəfə sosial şəbəkələrdə qarşıma çıxdı ki, Rusiya qarşı hücuma keçərək, yəni Amerikanın, yəni Joe Biden'ın belə bir bəyanat verməsinə etiraz edirmiş kimi bir çıxış edib və ya Rusiya tərəfdən də belə bu məsələyə təpki göstərildiyinə dair yazılar çıxdı yəni bugün qarşıma. Yəni bu nə deməkdir? Və ya bu hadisə, bu genosid mövzusunun Amerikan prezidentinin ağzından çıxması söhbəti bizim regionda, yəni Qarabağda vəziyyətə necə təsir göstərəcək? Baxın, mən sizə bir şey deyim ki, Amerika bu 2-ci Dağlıq Qarabağ müharibəsində tamamən bərtaraf oldu, kənarda qaldı. ATƏT-in həm sədri kimi, demək olar ki, onunla hesablaşmadı Rusiya. İtələdi kənara, həm Fransanı, həm Amerikanı. Bir növü siz kimsiniz dedi və özü aldı bütün təşəbbüsü əlinə və nəinki təşəbbüsü, hətta yerləşdi və öz məqsədlərinə çatdı. Bu bir gerçəkdir. Rusiya həmin rolunu oynamağa çalışacaq burada. Rusiyanın özü də həmişə. Birinci, mən sizə deyim ki, bax, tarix boyunca Rus erməniləri, Türkiyədəki erməniləri istifadə edən üç böyük ölkə vardı, üç böyük dövlət var. İngiltərə var, Fransa var, Rusiya var, amma heç kim Rusiya qədər istifadə edə bilməyib onları. Yəni, bu ermənilərin havadarı əsasən Rusiyadır. Yəni, məsələn, Rusiyaya imkan vermək lazım deyildi ki, Rusiya, məsələn, girsin Dağlıq Qarabağa bugün və ermənilərin bundan sonraki siyasətini alsın ipoteka altına, düzdürmü? Yəni, məsələn, ermənilər artıq Rusiyadan bağımsız bir siyasət yeritməliydilər, amma buna imkan yaranmadı yenə. Təəssüf ki, yəni Rusiya nə qədər ki oradadır, ermənilər müstəqil siyasət yeridə bilmirlər. Və həmişə də ermənilərin içində müəyyən bir zümrə özlərini, öz xalqını türklərlə qorxudur, bir də Azərbaycanla qorxudur. Deyir, məsələn, Rusiya olmasa bizim təhlükəsizliyimizi heç kim təmin edə bilməz. Türklərlə Azərbaycan bizi əzər. Məsələn, bu güvəni orada yarada bilmədi Azərbaycandan Türkiyə. Rusiyanın ucbatından yarada bilmədi. Yəni, Rusiya özü əslində Amerikanın da təhlükəlidir. Bu bir gerçəkdir. Və təsəvvür edin ki, işin ən pis tərəfi odur ki, həm Rusiya, həm də Amerika, həm də başqa ölkələr erməni məsələsini siyasi məqsədləri üçün istifadə edirlər və ermənilər buna alət olur və bunu başa düşən ermənilər var, xüsusən türk erməniləri. Oradakı Patrik etiraz elədi dünən, xatırlayarsınız, çıxdı, deyir ki, bizi alət eləməyin. Vaxtilə Hrant Dink etiraz eləmişdi, bir sürü etiraz eləyən insan var, bizi alət eləməyin bu oyunlara, deyir. Amma eləyirlər, siyasi oyunları alət eləyirlər. Məsələn, indi Rusiya da eləyir. Əslində, erməniləri kim daha çox istifadə edir bugünə qədər? Amerika yoxsa Rusiya? Əlbəttə ki, Rusiya. Düzdür, Amerika 1919-cu ildə Woodrow Wilson istəyirdi ki, Şərqi Anadolu'da bir erməni dövləti qursun, Amerika mandası altında. Belə bir şey edirdi. O bax, göndərdi ora, öz qərargah rəisini göndərdi, General Herbert'i göndərdi. Dedi, ged orada araşdırma elə. Adam gəldi, bir ay araşdırma vardı 1919-cu ildə və qayıdıb bir məlumat verdi. Onun da artıq yazıları var, filanları var. Bax, məsələn, bunları da açıqlamaq lazımdır ki, Şərqi Anadolu'da, Türkiyənin Şərqi Anadolu hissəsində ermənilər heç bir şəhərdə çoxunluqda deyil, heç bir şəhərdə.
Əksər şəhərlərdə, əksər şəhərlərdə təsəvvür edən ki, erməni nüfuzu, erməni əhalisi 10%-i keçmir. Şəhərlərin bir dənəsində yanılmıramsa Sivasdır, 27%-ə qədər çıxır və səlam. Bir şey də qeyd edeyim, yəni tarix olaraq bəlkə maraqlı olar bizim insanlarımız üçün. Deməli, bu arxivlər ki, açırlar, İngiltərə, Fransa, Amerika, Millətlər Cəmiyyəti arxivlərini, İsveçrə, Rusiya və İran arxivlərini açırlar. Görürlər ki, bu arxivlərin əsasında Birləşmiş Millətlər Təşkilatına 40-cı illərdə bir məlumat daxil olur ki, nə qədər erməni Türkiyədən çıxıb, təsəvvür edən ki, nə qədər ölüb. Bu insanlar təsəvvür edən ki, Fransanın Suriyada, o vaxt Cənub cəbhəsi deyək, Suriyada savaşan 6 dənə taburu olur Türkiyəyə qarşı, Osmanlıya qarşı. Bu 6 taburun 3-ü tamamən ermənilərdən ibarət olur, təsəvvür edirsiniz. Yəni, orada ölən insanlar, müharibədə ölən insanlar, hamısını yazırlar, o sayılar yazırlar ki, qırılan insanlar adına, bu yanlış bir şeydir. Təsəvvür edən ki, həmin o bəlgələrin əsasında belə bir dəqiq rəqəmlər ortaya çıxır ki, 817.873 adam Türkiyədən köçüb erməni olaraq. 873-ünə qədər deyirlər. 95.000 erməni Türkiyədə qalıb müsəlman olub. Və müəyyən aşirət adı alıb, müəyyən klan adı və bu günə qədər onların adlarına yerlər nə qədər məlumdur Türk tarix qurumuna. Təsəvvür özləri açıqlamırlar, onların təhlükəsizliyini ihlal eləmək istəmirlər. Təsəvvür edən ki, 148.997 adam o zaman İstanbulda yaşayıb, qalıb erməni. Siz belə bir genosid düşünün ki, ölkənin bir tərəfində qırırlar bir milləti, başqa bir tərəfində toxunmurlar. 148.997 qədər dəqiq bir rəqəm verirlər. 131.175 erməni Anadolunun müxtəlif şəhərlərində yenə yaşamağa davam edib. Yenə təsəvvür edən ki, 21 fevral 1918-ci ildə təzə qanun çıxardırlar ki, bəs geri dönə bilərsiniz artıq, müharibə qutardı. Yenə təsəvvür edən ki, Osmanlı özü 524 dənə deməli, məhkəmə aparır. O insanlar ki, onlar təhcir olunurlar, deportasiya ərəfəsində olaraq hücum edən insanlar olur. Kim olaraq hücum edir? Birinci, quldura hücum edir. İkincisi, ailəsini itirmiş insanlar. Çünki çox sayda türk öldürülür. Haradasa yarım milyon türk həyatını itirir o vaxtlar, ermənilər öldürürlər. O insanların qohumları, əqrəbaları, onlardan tutulanlardan 524 adamı Osmanlı məhkəmələrində mühakimə edirlər. 67 dənə adamı öldürürlər ki, siz ermənilərə hücum edibsiniz. Tutaq ki, ya adam qaçırıbsınız, ya kimisi öldürübsünüz. Yəni, bu qədər vicdani bir şəkildə, hüquqi bir şəkildə Osmanlı deməli bir qətiyyətli bir şəkildə bu məsələni ələ alıb və bunu siyasiləşdirirlər bu gün. Ona görə də deyirəm ki, bu tarixi həqiqətlər birinci bilinməlidir, mütləq. Yəni, paralel olaraq bilinməlidir. Heç olmazsa paralel. O bir tərəfdən də baxın, hər bir ölkənin öz tarixində müəyyən qətliamlar var. Düz demək, Rusiya tarixinə baxsaq, Sovet tarixinə baxsaq, nələr baş verir? Eləcə də Amerikanın tarixi, eləcə də bir çox digər dövlətlərinin hamısı tarixi. Amerika qızıldərlilər yox elədi haradasa. George Washington bu ölkənin qurucusu, Allah şükür ki, bu ölkədə bir söz azadlığı var. Biz də bunu hər yerdə deyə bilirik, auditoriyalarda deyə bilirik, konferanslarda da deyə bilirik, hər yerdə deyə bilirik. Bizə etiraz edə bilmirlər, çünki istədiyimiz deyə bilərik. Bu bir gerçəkdir. George Washington, General Washington. Nə qədər qızıldərliləri yox edib, köklərini dağıdıb, demək olar, köklərini kəsib. Və bu genosid deyil, nədir? İspanlar nə edib Cənub Amerikada, misal üçün? Təsəvvür, fransızlar özləri Afrikada nə edib, Əlcəzairdə nələr edib? Yəni, bunlara baxanda Türkiyə çox təmiz bir ölkədir və təmiz bir millətdir. Sadəcə bunu ortaya çıxara bilmirlər. Qüvvətlənmək lazımdır. Bəs Türkiyə bundan sonra nə edəməlidir siyasi olaraq? Məsələn, nə edə bilər? Əgər Amerika Türkiyəni gerçəkdən bu qədər özündən aralı salmaq istəyirsə, Türkiyənin alternativləri var. Türkiyənin alternativləri arasında da Rusiya ilə Çin var təbii ki. Amma təbii ki, bu Türkiyənin hər halda atacaq ən son addımlardan biridir, mənə elə gəlir. Bütün hallarda nə qədər vəziyyət gərginləşsə də, Türkiyə üçün ən yaxşısı yenə qərb bloku daxilində qalmaqdır. Böyük bir ehtimalla da müəyyən qədər yumşalacaq hava. Bunu da görəcək 14 iyunda, böyük bir ehtimalla. Amerikanın bir yanlış siyasəti var və qəribə ziddiyyətli bir siyasəti var. Biz onu öz ifadəmizdən desək, dovşana qaç deyir, taziyyədə tut deyir. Təxminən belə bir şeydir. Həm Türkiyəni əzməyə çalışır, həm də Türkiyədən vaz keçmək istəmir. Amma biz gerçəklikdə var ki, Amerika artıq Türkiyədən əvvəlki qədər asılı deyil. Bilirsiniz, bir vaxtlar Amerika çox son dərəcə asılı idi Türkiyədən. Çünki tək müttəfiq demək olar ki, Orta Doğuda Türkiyə idi. Amma bugün elə deyil, vəziyyət çox dəyişib. Türkiyə də bunun fərqinə varmalıdır və buna uyğun alternativ siyasətlər artıq hazırlayıb ortaya çıxartmalıdır. Və biz seviniriz tərəfdə olub ki, Türkiyəyə dəstək verən ölkələrdən biri də bizim ölkə oldu, etiraz elədilər. Heç olmasa yaxşı bir həmrəylikdir, onu da qeyd eləmək lazımdır.